Hər kəsə salam. Yenə mən Anar Usta. Növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleks ümumilikdə 11 metr yerdə yığılıb. 9 metr arxa tərəfi, 2 metr sağ tərəfi. Manqalımızın baş tərəfində olacaq moyka. Moykanın yanında qaz peçi. Qaz peçinin yanında kürə. Kürənin içi 70-in 65-ə. Kürəmizi hal-hazırda yandırmışıq. Bu kürənin üstündəki şüşə oda davamlı şüşə. Üstünə termometr qoyulub, içinin istiliyini bilmək üçün. Bu zaslonkası, bu da kürənin içinin havalandırması. Kürəmizin yanında manqal. Manqalımız 1.60, 25 şişlik. Manqalımızın da yanında ocaq üstü peç. Bu ocaq üstü peç həm təndir kimi işləyir, həm peç kimi qazla da işləyir, odundan da. Bunun halqalarını çıxardıb öz ağzı var. Halqaları bu şəkildə çıxardandan sonra öz xüsusi ağzı var ki, bu da 8 şişdən ibarətdir və qoyulur təndir kimi istifadə edilmək olur. Bu peçimizin qapısı, o da davamlı kraska vurulub, altında küllüyü. Bu da termometri, içinin istiliyini bilmək üçün. Təndirimizin də yanında işçi stolu, mərmərləri qoyulub, tam hazır vəziyyətdə. Bu manqalımız müştərinin zövqünə uyğun yığıldı. Kompleksimiz tam hazır vəziyyətdə.